günlər Bakıda küləkli və tozlu havalar hökm sürür. Tozlu və küləkli havalarda maksimum diqqətli olmaq lazımdır. Çünki belə havalar insan sağlamlığına son dərəcədə ciddi təsir göstərir. Bu da xəstə olan insanların xəstəliklərinin daha da kəskinləşməsinə gətirib çıxarır. Mövzu ilə bağlı Yeni Çağ Azı açıqlama verən pulmonoloq Əsəd Beydullayev tozlu və küləkli havalarda xəstə insanların evdən çıxmamasını tövsiyə edib. Bakının iqlimi insan yaşayışı üçün həqiqətən də çox çətin bir iqlimlərdən biridir. Həm rütubət çoxdur, həm havada toz zərrəcikləri, həm kimyəvi maddələr, həm maşınların qazları filan. Bunlar hamısı bir yerə toplaşanda bir maraqlı bir kokteyl əmələ gəlir. Təbii ki, bu da tənəffüs yolları üçün zərərlidir. Bunu bütün insanlar hiss eləməyə bilər əlbəttə ki. Çox insanlarda tənəffüs yolunda problem yoxdur. O yüzden rahat ötürürlər bunu, yaşayırlar. Ancaq allergiyası olan insanlardır, tənəffüs yolu xəstəliyindən əziyyət çəkən insanlardır, uzun illər siqaret çəkib bronx darlığı xəstəliyinə tutulmuş insanlardır. Bu insanlar havadakı tozdan və o kirli maddələrdən, aerozol hissəciklərdən çox əziyyət çəkirlər və bu onlarda xəstəliyin kəskinləşməsinə gətirir, çıxarır. Bir asma xəstəliyini müalicə edin, təmiz havalı bir yerdə müalicə alırsa, o daha rahat az dozalı dərmanlarla düzəltmək olursa, Bakının bu tozlu havalarında dərman dozunu artırmaq lazım olur, bəzən heç kömək eləmir. Xəstələrə nəyi tövsiyə eləyərdim? Tozlu havalarda, küləkli havalarda çölə çıxmamağı tövsiyə eləyərdim. Çölə çıxdıqları zamanı tozlu havada maska taxmaqlarını tövsiyə eləyərdim. Bundan əlavə, gəzintiləri gecələrə salmağı daha çox tövsiyə eləyərdim. Daha çox gecələr maşınların miqdarı az olur və tozlu hava adətən az olur, yatmış olur deyənə axşamlar gəzməyi tövsiyə edirəm.